Bu dünyanı, dünya və dünyada olanları Allah Teala yaradıb ki, biz onun vasitəsi ilə nə eləyək? Haqqı görək, onu görək. Mən gülşənə nəzər salanda o mənə xeyir verməyəcək. Mən bu sən saldığın bağ-bağçanın aşiqi deyiləm. Mənim xəyalımda olan başqa bir sərv qamət var ki, mən onun fikrindəyəm. İnsan aşiq oldu, o eşqlə elə məşğul olur, elə onun odunda yanır ki, ona biganə qalan əğyardır. Dünyanın xüsusiyyəti budur. Dünyaya ona görə nə son dərəcədə gərək bağlanasan, nə də əl çəkəsən. Ki, məqsəd onu görmək olsun. Onda həqiqəti görə biləcəksən. Mənə onun vurduğu ox mənim canımdan da əzizdir. Aşiqə o çox ah-ı nalə çəkib göz yaşı tökmək, aşiqi nə eləyər? Eşq aləmində rüsva eləyər. Düşmənin tənə oxları mənə heç kar eləməz. Hələ birinci cümlədən özü bildirir özünü ki, mən aşiqəm. Mənim bu aləm üzrə bir qara gözlü nigarım var. Fərağından gecə gündüz nə səbr, nə qərarım var. Edərlər dərd bilməzlər məni təklifi gülzarə. Üzün yadı ilə bilməzlər bir aləm növbəharım var.